qohum nikahları ilə bağlı olan məsələdir. Bu gün gündəmdə çox geniş müzakirə olunur və əhali arasında da sorğular şəklində və digər şəkillərdə formalaşır. Mən isə bilirəm, bu düzgündür, addım atılması düzgündür, amma birdən-birə yox. Bu, insanların, Azərbaycanın ənənəsidir, adətidir. Bu adət illərlə yaranıb, yaşayır və gəlib, çıxıbdır. Müəyyən regionlarda bu var olubdur. Uşaq hətta doğulanda biri-biri ilə qohumluq əlaqəsi qururlar. Yəni, belə bir formanın yaranmasından birdən-birə biz onu kəskin şəkildə qarşısını alaq ki, burada doğulan uşaqlar xəstə doğulacaqdır, ona görə də bunlar nicaha girməsinlər. Bunu mən real hesab eləmirəm. Ola bilər ki, sağlam da doğula bilər, ola bilər sağlam doğulmuyordur. Bizim böyük kitab-ı Dəqiqədə Qorqud dastanımız var və biz hamımız ona istinad edirik, bütün Türk dünyası. Bayandır xan uşaqlar dünyaya gələn kimi iki oğuz tayfasını bir-biriyilə evləndirdi. Bəyəm, biz ona istinad ediriksə, köhlərimizə istinad ediriksə və bu köhlərimizdən də birdən-birə imtina eləyə bilmərik biz, çəkilə bilmərik. Hissə-hissə, biz bunu təbliğat vasitəsilə və təbliğ etmək vasitəsilə, tövsiyə etmək vasitəsilə cəmaatı uzaqlaşdıra bilərik. Qalan hallarda istər Cənub bölgəsində, istər Naxçıvan bölgəsində, istər Bakıda bu ənənə var, mövcuddur, fəaliyyət göstərir. Və bizdən birə biz onlara bu qaydaları tətbiq etmək imkanına malik deyilik və güman edirəm ki, effekti də çox aşağı ola bilər.